bu gün uşaqların, ümumiyyətlə elə böyüklərin də olsa, yeniyetmələrin də olsa heyvanlarla aqressiv münasibətindən söhbət açmaq istəyirik. Nə üçün bəzən insanlar canlıdır deyib, canlı olduğunu bilərəkdən heyvanın sanki heç nə hiss etmir. Onunla istədiyimiz kimi davrana bilərik, ona şiddət verə bilərik, ona aqressiya tətbiq edə bilərik, belə düşünə bilərik. Amma digər tərəfdən isə heyvanları bir canlı olduğunu düşünüb, ona bizim hiss etdiyimiz ağrını, işgəncəni onların da hiss etdiyini düşünüb, onlarla mərhəmətli davranan insanlar olur. Nədir ümumiyyətlə bu insanları bir-birindən fərqləndirən? Nə üçün bir insanlar bu kateqoriya daxildir? Nə üçün digər insanlar isə bu digər kateqoriya daxildir? Həmişə məni bu suallar düşündürüb. Bu haqda söhbətimizi biz psixoloq Vüsalə Əmiraslanova ilə davam etdirəcəyik. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xanım, xoş gəlmişsiniz. Bizim hər üçümüzün tez-tez bu barədə danışdığımız mövzudur. Ümumiyyətlə, insanların, daha çox uşaqların heyvanları olan münasibəti. Baxın, biz bilirik ki, 0-4 yaş arası uşaqların heç nə başa düşmədiyi dövrdür. Onlar heyvanlara, deyək ki, agresiya göstərərsə, heyvan ona dönüb eyni agresiyanı göstərəcəyini anlaya bilmir. Çünki buna hələ ki, ağlı çatmır, belə deyək. Və yaxud ki, oradan gələn təhlükəni anlamır. Yəni, 0-4 yaş arasında ona görə uşaqların ilan boğan vaxtı hətta adlandırırlar. 0-4 yaşa qədər ümumiyyətlə uşaqları heyvanla təmasına valideyn yol verməlidir. O ilk dostlarla tanışdıq necə olmalıdır? Yoxsa ki, ümumiyyətlə 0-4 yaşa qədər uşaqları heyvanlardan uzaq tutmaq lazımdır. Gəlin əvvəlcə bu uşaqlara, belə deyim də, uşaqlara bir baxış açısından baxmaqdan əvvəl, biraz valideynlərə baxıq əvvəlcə. Ailə ümumiyyətlə necədirsə, uşaqlar da o cür olur. Birinci, çünki ailə qurulmazdan əvvəl bu iki fərd ailə qurur və uşaq dünyaya gətirir, düzdür. Əgər bu ailədə uşağa, yəni bir heyvana qarşı əvvəlcədən normal münasibət olmayıbsa, əlbəttə ki, dünyaya gələn uşağa da həmin münasibəti aşılayacaqlar. Yəni ki, uşaqla, belə deyim də, heyvan arasında məhdudiyyətlər qoyacaqlar. Əgər valideynlərdən biri heyvanı sevibsə əvvəllər, amma yoldaşı sevməyib məsələn heyvanı, yenə də cütlük probleminə gəlib çıxırıq ki, bunlar bir-biri ilə yaxşı yola gedirlərsə, bir-birimizin istəyinə baş əyməyə bacaracaq ailədə. Əgər yoldaşın xoşu gəlmirsə heyvandan, yoldaşına görə, digərinə görə deyəcək ki, evi yoxdur, yəni olsun evimizdə heyvan. Və yaxud da evi yoxsan, tutam, küçədə başını sığallamaq istəyirsənsə itin, amma mən xoşlamıram, amma evi yoxdur, sən onu sevirsənsə, mən də səni sevirəm. Yəni, sevdiyimə görə sənin heyvan sevgi də qəbul edirəm. Və beləliklə də bu ailə möhkəm bir ailəyə çevrilir. Burada uşaqların heyvanla təması olmaya bilməz. Niyə də olmasın ki? Hətta xaricdə belə bir terapiya var. Delfin terapiyası deyirlər buna. Uşağı, məsələn, lap təzə doğulanda suyun üzərində əvvəlcə gəzdirirlər. Hələ hamiləlik dövründə hamilə qadını da suya salırlar. Və o delfindən, çünki ondan gözəl enerji gəlir. Əvvəlcə gəlin biz heyvana heyvan kimi baxmayaq. Ona belə deyim də canlı kimi mənim bir tanışım var, ona vurgulamaq istəyirəm, mən çünki misalsız danışa bilmirəm, bir tanışım var, öz itinə qızım deyirdi, Zülfiyə qızım deyirdi ona, adını da Zülə qoymuşdu, Zülfiyə deyirdi, niyə bilmirəmsə, nəyəsə oxşadırmış, indi özünün yəqin ki, psixoloji nəsə bir şeylər olub yəqin ki, nəyəsə, yəni mənə dediyi təcrübəni deyirəm sizə, öz qızı evə girirmiş, arxada da it belə qaça-qaça gəlirmiş, qızına deyib ki, qızım xoş gəlmirsən, qızım xoş gəlmirsən, yəni qızım deyə müraciət edən xanım da tanıyırdım mən. İndi biz ona necə deyək ki, sən niyə ona qızım kimi müraciət edirsən? Ona bir canlı kimi, belə deyim də, özün küləşdirib, hətta balam deyir öz itinə, öz pişiyinə. İndi burada da bəzi məqamlar var, bəli, mübahisəli məqamlar var burada da. Biz onsuz da psixoloq elə bir şeydir ki, yəni mən dediyimi siz bəzən qəbul edə bilməzsiniz, bəzən siz dediyinizi mən qəbul edə bilmərəm. Ona görə burada başqa bir fikirlər ortaya çıxacaq. Qayəsə edir o xanım öz itini belə deyim. Düzdür, bu da tam doğru deyil. Amma yəni nəyə gətirdim söhbətimi ki, heyvanlara olan sevgi ailədən gəlir. Əgər ailədə ana-ata sevgisi varsa heyvanlara, niyə də uşaq onu sevməsin? Uşaqlıqda ana hamilə qalarkən, əgər suda və yaxud da necəsə, evdə bir heyvan saxlayırsa və yaxud da belə deyim də, ondan düzgün təmas qurursa, o xanımda problem olmamalıdır. Hamiləlikdə normal keçir, hətta daha incə duygular yaşayır, daha gözəl emosiyalar yaşayır, sakitləşdirir
o heyvan onu və uşağı da sağlam olur. Uşaq doğulandan da sonra, yəni əlbəttə ki, demirik ki, tutan pişiyi verək uşağın qucağına, 4 aylıq, 5 aylıq uşaq əlbəttə ki, oyla oynaya bilməz. Onu çünki dartışdıracaq, dişi çıxanda dişləmək istəyəcək. Əlbəttə ki, o heyvan da yazıqdır da. Biz indi insanı qoruyuruq, biz heyvanı da qorumalıyıq axı. Bəli, yəni bu da cəhətdən uşaqla təması nə zaman istəsələr qura bilərlər. Yetər ki, ailə düzgün yanaşsın. Bir də uşaq bilirsiniz necədir? Uşağa nə aşılırıqsa, uşaq onu təqlid eləməyə başlayır. Əgər biz uşağa desək ki, heyvandan qaç, heyvan pisdir, heyvanla ünsiyyətdə olma, əlbəttə ki, uşaqda da bir qorxu yaranacaq və özünü sıxacaq ki, ay Allah, görürsən bu mənə nə edə bilər? Yəni görürsən bu heyvan mənə nə pis edə bilər? Heç baxmır ki, o heyvan necə heyvandır. Ümumiyyətlə gəlin o 0-4 yaşına bir dənə toxunmaq istəyirəm. 0 yaş elə yaşdır ki, heç bir yəni uşaqda bir məntiqi təfəkkür yoxdur ki, ona bir məntiqi olaraq yanaşsın. Hətta ki, bəzi videolarda görürük ki, körpə uşağın yanında bir ailənin bir iti və ya da ki, pişiyi uzanıb və ya da onu qoruyur. Yəni, çox tez-tez belə videoları mən görürəm. Ona görə mən səs ünvanladım ki, yəni bu 0 yaşda bir neçə aylıq körpəyə körpənin yanında. Onunla bərabər yəni, dondurma yeyirlər. Bəli, bəli. Biz çox tez-tez izləyirik də belə ortaq videoları. Ortaq yeməklər olur. Sonra o bəzi heyvanlara ki, deyirsiniz öz qızım və oğlum deyə münasibət. Bu da bir qərbdən yaxınlaşır. Qərbdən bizə gəlib. Qərbdə hətta bizim yaxın dostlarımız yaşayırlar Amerikada. O deyir ki, sən bilirsən Amerikada bizim dostlarımız yaşayır. Onların itinin deyir, hüququ evə gələn qonağın hüququndan və ailənin digər üzvlərinin hüququndan çoxdur. Əgər o divanda uzanıbsa, onu divandan durquzmağa heç kimin ixtiyarı yoxdur kimi bəzi arafatlar eləyirdik. Düz, biz bunu qəbul eləyə bilmirik heç cürə və heç qəbul etsək bəlkə normal deyil. Bəlkə bizi heyvan sevgisindən uzaqlaşdıran səbəblərdən biri də odur ki, biz əgər heyvanı sevməyə başlasaq, evimizin gətirib yuxarı başında osturacağıq, divanımızı ona verəcəyik, stolumuzun üstündə durmaşacaq. Biz hələ ailədə uşağın hüququ mərhələsində onu həll eləməliyik. Ki, heyvan sevgisi o deməkdir. Heyvan sevgisi o da deyil, amma heyvan sevgisi sadəcə incitməməkdir heyvanı, yəni şiddət göstərməməkdir. Mən bilmək istəyirdim ki, bizim biraz əvvəldə qızlarla barədə danışdım. Bizim uşağa ilk aldığımız hədiyyə oyuncaqlar, heyvan oyuncaqları olur da. Amma elə ilk heyvana zərbə vurmaqda uşağa biz öyrədir ki, quyruğun dart pişiyin, itə daş at, qarışqanı öldür və s. və ilaxır. Uşaq cizgi filmində heyvanları sevir, oyuncaqların arasındakı heyvanları sevir, amma küçüdəki heyvanlara artıq bəli canlı olduğu halda biz artıq uşağın real nə varsa ona qarşı bir nifrət, aqressiya formalaşdırırıq. Hər şeyin deyək ki, bənzətməsini sevməyin kifayətdir deyə belə bir şey öyrədirik. Gələcəkdə bu yanaşma onun xarakterində hansı mənfi cəhətləri və yaxud bəlkə müsbət tərəf var. Keçən dəfə qonağımız dedi ki, ilan vurmanın müsbət tərəfləri də var. Ona görə bəlkə müsbəti də var, biz bilmirik. Yəni bilək o barədə. Gəlin bayaq ki, o danışdığım mövzunu biraz davam elətdirim. Elə bu suala cavab tapacağıq orada. Bayaq mən vurğuladım ki, 0 yaş, 1 yaşa qədər uşaqlarda məntiqi təfəkkür olmur. Yəni uşaq məntiqi olaraq ona necə yanaşsın bilmir. Hətta pişiyi sıxa bilər, məsələn, incidə bilər, özünə məxsus ona yanaşa bilər. Amma çox maraqlısı odur ki, o canlı heyvan o qədər hissiyatı güclüdür ki, o bilir ki, ona xərər getirmək istəmir. Ona görə də ona için eləmir. Maraqlısı odur, ilan boğan vaxt deyirik ya biz o vaxtda. Yəni, ilanı boğsa belə inanmıram ki, ilan qayıdıb ona nəsə eləsin. Bir uşağı gördü bu yaxın, piton ilan büyük. İzlədiniz onu qızlar. Piton ilanla oynayırdı. Oynayır, hətta yəni, bir Hindistanda mən görmüşdüm. Bəli, Hindistanda, bəli. Başının üstündə qoruyur onu gündən, yəni o dərəcədə ilan və uşaq çox belə qəribə bir yəni tendensiyadır. Yəni nə demək istirdim mən sizə? O yaş dövründə onsuz da heyvan ondan təhlükə gözləmir. Hansı heyvan təhlükə gözləyirsə, o da əvvəlcədən özünü müdafiə mexanizmini işə salır. Eləcə də insan. İnsana deyirlər ki, o səni dişləyəcək, o səni vuracaq. Avtomatik niyə hamımız ilandan qorxuruq, amma itdən yarımız qorxuruq, yarımız yox. Çünki uşaqlıqdan aşılanmış bizə qorxu var beynimizə ki, o sənə nəsə eləyə bilər. Amma bəzi ailələr var ki, mən məsələn özüm də eşitmişəm, deyirlər ki, qorxma. Əgər sən özünü qorxaq kimi göstərsən, it səni onda dişləyəcək. Bax, belə deyən ailələr də var. Bu nə deməkdir? Deməli, içində o duyğunu sən ona ötürməməlisən. Gözə görünməz bir energetikamız var çünki bizim. Sən energetikanı, qorxunu ona ötürürsən, o da səndən qorxulur, o da özünü müdafiə edir. Müəyyən qorxu feromonları ifraz edir və heyvanlar da onu çox yaxşı hiss edirlər və bizə hücum çəkə bilirlər. Amma qaldı ki, sizin o sualınıza baxın, o şəxsiyyət tam formalaşır uşaqlarda 3 yaşda və 3 yaş krizis dövrünə düşdüyünə görə o dövrdə uşaqlarda
onsuz da agresivlik dövrüdür. 3 yaşda bütün uşaqlar, yəni mən formalaşır onlarda. Ola bilər ki, məsələn, desinlər ki, mən bu pişiyi indi sıxmaq istəyirəm. Mən bunu sıxmaq istəyirəm. O anda ana tez gəlməlidir o tibbi yardım kimi ortaya və mənim balam bu canlıdır. Bunun da canı var. Bax, sənin bədənini sıxsam necə incidir? Onu da elə incidər. Yəni təlimçi olmalıdır valideynlər. Uşağı oynadarkən də çox vaxt uşaqla özümüz elə davranırıq. Uşaq da elə bilir ki, sevməyin bir forması da onu mütləq əzişdirmək, sıxmaqdır, bəli. Bəli, çox baş verir bu mənfi hal. Uşaq incinir, amma istəyir ki, yəqin məni sevdiyindən eləyirsən. Mən də sevdiyim bir pişiyi bu qədər, ölənə qədər boğa bilərəm deyərək. Hətta mən burada bir yəni, məsələyə toxunmaq istəyirəm. Məsələn, biz bilirik ki, bağçada uşaqlarımız yəni, elə yaşdan götürülür ki, 3 və daha artıq, yəni 2-dən çox az uşaqlar gedir bağçaya. Çünki çox vaxt analar etibar eləmək istəmirlər də bağçalara uşaqları. O bağçada məsələn, baxırsan ki, bir uşaq digərini dişlədi. Olur, məsələn, psixologa müraciət edirlər ki, mənim uşağımı orada öyrədiblər. Gedirik, araşdırırıq, araşdırırıq. Sən demə, ata uşağını o qədər çox istəyir ki, hər axşam onu dişləyir. Deyir, nə var ki, mən onu dişləyirəm də. Bilirsiniz necədir? Bu, yəni, təlqindir. Sadəcə olaraq bir-birinə baxaraq, bunu bir-birinə sevginə ötürməyən forması budur. Elə insan var, döyərək sevir, məsələn, bu cür öyrəşib o sevməyə. Məsələn, xaricdə bildiyimə görə indi mən ölkə adlarını çəkmək istəmirəm, bəlkə də yanılaram. Yəni, emosional olan xalqlar var da, İspanlardır, İtalyanlardır. Bunlar, məsələn, çox möhkəm danışırlar. Biz elə bilirik ki, bunlar dalaşır, amma əslində normalda dalaşmırlar. Emosional xalqdır. Biz də onlara çox oxşarıq. Çox vaxtda bizi yəni, oxşadılar, bəlkə eyni yerdə yerləşir o iqlim quşağına görə. Yəni, bilirsiniz necədir? Mən hara dönsək də, yenə mən ailənin üzərində gəlirəm. Ailədən də əlavə, birinci cütlüklər üzərində gəlirəm. Əgər cütlükün bir tərəfində travmatik hallar yaşanıbsa, məsələn, atası tutam, mən bir oğlan tanıyırdım, onun atası uşaq vaxtı sıpağını qabından çıxartmışdı. Aha. O yaşlı bilirsə, onun o necəsi üstündə belə olur. Çıxartmışdı. Uşaq onu görmüşdü və atası sadəcə onu belə bildim, eksperiment kimi eləmişdi ki, görüm onsuz yaşaya bilər, yoxsa yox. O da sürünüb və ölmüşdü. Ondan sonra onun beynində qalmışdı və bildiyimə görə sonra yəni mən onun haqqında maraqlandım. Çünki mən müşahidə edirəm ki, görüm o insanın axırı nəylə qurtardı. Deyirlər ki, onun özü də çox qəddar olub. Hətta onun oğlu, baxın, özü yox. Onun oğlu sonra itləri asmağa başlayıbmış, təsəvvür edin. Sonradan düzdür, psixiatr müalicəsi oldu, uşaqla məşğul oldular, uşağı düzəltdilər. Yəni mən şəxsən özüm məşğul olmamışam onlarla, amma eşitdim, kolleqalarımdan eşitdim. Yəni dediyim odur ki, uşaqda genetik kodlar var. Yəni bizim hamımızda bu genetika var. Əgər məndə ona qarşı kobudluq varsa, o heyvana, canlıya qarşı kobudluq varsa, avtomatik mənim övladıma keçir. Bəs niyə görə biz deyirik ki, siz baxmayın genetikanıza, baxmayın yaşadığınız ailəyə, özünüzü dəyişdirin. Özünüzü dəyişdirin ki, övladlarınız da dəyişsin. Fərqində olaraq dəyişdirmək. Fərqindəlik, bəli, çox gözəl bir şeydir. Rəhimsiz böyüdürük nəticədə. Biz buna görə dilimizdə belə bir ifadə var. Rəhimli insanı təsvir eləyəndə deyirik ki, toyuq başı kəsmək ürəyə gəlmir. Bəli, bəli. Hətta qarışqanı belə incidə bilməz, belə bir məsələ var. Söhbətimiz zamanı qeyd elədik ki, genetika var və eyni zamanda da ailədən gördüklərini təkrarlama var. Bəs sosial şəbəkədə kifayət qədər dəhşətli videolar görürük. Bu yaxınlarda mən bir video gördüm, bu mənə çox ağır təsir eləmişdi. Bəlkə izləyicilərimiz də görmüşdülər, bir az yaşlardırsa, 5 yaşında, 4 yaşında bir oğlan, ətrafında böyük insanlar, yetkinlər olsa belə bir balaca itin qulağından dişləyirdi. Və bizdə həmişə deyirdilər ki, insanın iti dişləməyi artıq bir xəbərdir, nonsensdir, qeyri-adi bir hadisədir. Ətrafında da böyüklər var idi. İtdən o gələn zarıltı, o kömək səsi, yəni mənə çox ağır təsir eləmişdi və həqiqətən də inanılmaz idi. Bilmirdim, itə yazığım gəlsin. Bilmirdim, uşağa yazığım gəlsin. Çox qəlbi bir duyğular hiss edirdim. Bax, dediyiniz o nüans ki, ailədə görsə təkrarlamayacaq, genetikasında olsa təkrarlamayacaq. Bəs sosial şəbəkədə bu cür videoları görən uşaqlar təkrarlaya bilərmi və nə cür təəssürat, nə cür iz buraxır bu videolar? Ümumiyyətlə, mən sizə belə bir şey deyim. Yəni, əvvəllər internetin inkişaf etmədiyi vaxtlarda, yəni belə deyim də, indi 80-ci illərdən biraz aşağı və yaxud da ortalarına qədər bu qədər aqressiya həqiqətən də yox idi. Bəlkə də var idi, biz bilmirdik bəlkə də onları. Amma ən azından o reklam xarakterli bir şeylər yox idi. Məsələn, heç mən bilmirdim ki, tutam, hansısa bir şərq ölkəsində o heyvanları yiyən, yəni ölkələrdən birində onu necə öldürürlər, yeyirlər. Yəni, mən şəxsən bunu bilmirdim və çox xoşbəxt böyüyürdüm. Amma mən onu görəndən sonra bu yaşıma baxmayaraq çox pis təsir elədi mənə. Hətta məsələn o kürklərin hazırlanması ilə bağlı mən bir şəkil görmüşdüm. Çox pis mənə təsir eləmişdi. Nəinki uşaq mən, yəni bu yaşımda mənə çox pis təsir elədi. Ondan əlavə bildiyimə görə Danimarkada yeniyetmə yaşına çatan bəli, mən o qədər delfinləri çox istəyirəm ki, yəni nəyə görə deyirəm? Onlardan o energetika, o uşaq səsi gəlməyim, necə deyim, o canlılıq, təbiilik, bəli, çox gözəl heyvandır. Yəni onu Danimarkada necə öldürürlər ki, öz kişiliklərini sübut eləmək
demək üçün dırnaq arası deyərdim. Mənə çox pis təsir elədi. Bəli, onun o zarılısı siz dediyiniz, o video mənə 3 ay çox pis təsir elədi. Baxmayaraq ki, mən psixologam, nə olsun, mən də ruhum var, yəni mən də pis ola bilirəm. Çox pis olmuşdum. İndi təsəvvür edin ki, bunu mən yox, övladım gördü, nə bilim, çox balaca uşaq gördü. Hətta mənim tutam yanıma, qəbuluma gəlirlər, mən itlərlə indi onu vurğulayacağım praktikamı. İtlə, pişiklə necə ünsiyyət qurmağı biz oyuncaqlardan öyrədirik. Əvvəlcə sığallayırıq onu, əvvəlcə deyirik, gör nə incədir, ad qoyuruq ona, aparır evində oynadır, bir gün yatızdırır, gətirir. Yəni, bu terapiyamızın içində var, nağıl terapiyamız var bizim, yəni bunu edirik biz uşaqlara. Yəni, təsəvvür edin ki, mən demişəm ki, tutan balıqları sevək, ona bunu yedizdirməyək ki, ölər, onu eləməyək ki, ölər və bu uşaq gəlir, açır və o həmin o videonu görür. Necə təsir eləyə bilər? Paradoks beynində yaşayır və həqiqətən də psixikasına böyük təsir eləyir. Və həmin o aqressiya onlarda böyüdükcə qalır, qalır, qalır və biz bilmirik o hansı şəxsiyyətə çevriləcək. Sırf, yəni, belə deyim də, pozitiv, agresiv olur. Misal üçün, mənə gəlir ki, delfinləri o cür öldürülməyini görən uşaqlar, onlar fikirləşirlər ki, mən öldürmərəm, amma insanlıqdan qorxur. Yəni, bütünlüklə dünyada belə bir şeyin var olduğunun, realda olduğunu bilmək insanı depressiyaya salır ki, sən demə bir insan, ən sivil hesab etdiyimiz ölkədə bunu eləyirsə, insan hara qədər amansız ola bilər və artıq insandan qorxur. Bax, dediyiniz videolardan birini mən izləyəndə, bir dəvələrin öldürülməsi bu çox, görməsəz yaxşıdır, bu çox acınacaqlıdır. Bir də bir kulinar deməli, müsabiqəsində izləmişdim, bilmirəm bunu demək olar ya demək olmaz, o heyvanları diri-diri doğruyurdular və ondan sonra duzluyub, istiyotluyub təqdim edirdilər. Yəni, ölmüş görün... heyvanın... Xeyr, ölmüş heyvanı deyil, yəni, heyvanı. Ölmüş heyvanın zərəri var deyə, yəqin o nöqtə belə deyil, ilanı, dəhşət. İlanı diri-diri doğradı və onu istiyotladı dəhşət. Və təqdim etdi. Bu, hansı bir xalqın mətbaxın dəhşətli görüntü idi. Keçin əfələrin birində Azərbaycanda fəaliyyət göstərən broiler firmalarından biri öz işinin şəffaf və çox təmiz, gigiyenik qaydalara riayət etdiyini göstərmək məqsədi ilə toyuqların kəsilməsi prosesini canlı yayımla sosial şəbəkə üzərindən nümayiş elətdirirdi. Bu da doğru deyil. Bu, həqiqətən dəhşətli bir görüntü idi. Çünki sadəcə süfrəmizi gəndə toyuq yeyirik deyərək uşağın qarşısına gətirikdə, amma kütləvi şəkildə onların öldürülməsi... Heç orada gigiyenanı biz açığı düşünmədik ki, əməl olunur, olunmur. Birbaşa, yəni psixikaya təsir edir. Bəli, bəli, çox sarsıdıcıdır. Evdə heyvan saxlamaq bu seçim məsələsidir. Bəli. Kimi saxlaya bilər, kimi saxlaya bilmək. Bu insanın seçimidir. Lakin heyvanlara qarşı amansız davranmaq, bu artıq cinayətdir. Belə də cəza kəsilməlidir. Heyvana sevmək və ona mərhəmət göstərmək bizim haqqımızdır. Təkcə heyvan yox, ümumiyyətlə bütün canlılara qarşı. Və bu qalsın bir yana, deyək ki, biz evdə heyvan saxlamırıq və övladımızı ümumiyyətlə heyvana yaxın getməyə qovmuruq. Deyək ki, o mikrobludur, o çirkilidir, ona əl vurma, xəstələnərsən, bilmirəm nə keçərsənə. Ümumiyyətlə, uşaqları heyvanlardan uzaq tutmağa saxlayırıq, çalışırıq. Ümumiyyətlə, heyvanlarla ünsiyyət uşağa nə verir, Salih xanım? İstəyirəm bu məsələyə toxunaq. Nə öyrədir heyvanlarla dostluq uşaqlara? Hansı hissləri aşılayır? Səlçə xanım, görsünüz, bax, cümlənin sonunu necə tamamladınız? Heyvanlarla uşaqların dostluğu. Bəli. Necə gözəl sözdür dostluq. Yəni, əgər biz dostluq deyiriksə, həmin o münasibətə isti münasibət qatırıq, düzdür. Heyvanla əgər övladımız dost olursa, bunun nəyi pisdir ki? Nəyi qazanır? Məsələn, biz dostluqda nə qazanırıq? Arxa qazanırıq, müsbət emosiya qazanırıq, qayğı qazanırıq, diqqət qazanırıq. Və heç nə itirmirik. Heç nə itirmirik. Həqiqətən biz, əgər itirəcəyimiz, belə deyim də, bəzi nüanslar var ki, tutam, mən bayaq hamlələrə toxundum. Hamlələr tutam, bəzi heyvanlarla ünsiyyətdə olanda müəyyən xəstəliklər ola bilər, mikroblar. Məsələn, bildiyimə görə toksoplazmoz bildiyimə görə, yəni tam mən düz həkim olmadığıma görə məlumatlıyam bu barədə. Bilirik ki, belə bir şey ola bilər. Tük ola bilər deyirlər, məsələn, mədəyə yığılır, nə bilim, belə bir nələsə yaradır. Alergiya, yəni əgər biz tam sağlamıqsa, əgər bizim heç bir problemimiz yoxdursa, bayaq ona görə vurğuladım, nəyə görə heyvandan biz ünsiyyətə yəni girməyək. Əgər buna valideyn qoymursa, deməli valideynin özündə də çox böyük təhlükə gözləyir bu valideyn. Hər an ölüm qorxusundan qorxur, hər an uşağını itirmək qorxusundan
qorxusundan qov. Yəni bu insan elə özü o valideyn birbaşa psixoloqla əlaqə yaratsa, özü də görəcək ki, burada heç nə yoxdur. Başa düşürsüz? Yəni o artıq biraz belə deyim, aqressiv yanaşmadır ki, yox heyvanla heç cür ünsiyyət qurma. Orta həddi tapmaq lazımdır. Yəni mütləq əgər bu xəstəliklərdən ehtiyatlanırsansa, mütləq bağrına basmaya bilərsən də. Daş atma, təbii vurma. Mən bir deyim, heyvanla ünsiyyət uşağa dostluq etməyi öyrədir. Empatiya yaradır. İncə hisslər yaradır. Mərhəmət hissi aşılayır. Mənə gəlir ki, müdafiə etmək, bir heyvanı saxlamaq uşağa həm də məsuliyyət hissi formalaşdırır. Onun yeməyinə baxsın, suyuna baxsın məsələn. Hətta mən belə deyim də, bir neçə təcrübəmdən deyirəm ki, bir uşaq var idi, çox aqressiv idi 7 yaşında. Yəni sırf onunla bax bu cür heyvanlarla biz başladıq, oynatdı, gətirdi. 7 yaşında biz fikirləşərik ki, artıq daha böyükdür də, onun oyuncaqla oynayan vaxtı deyil deyə. Amma mən bunu qəbul eləmirəm. 11 yaşa qədər uşaqlar oyuncağı ilə oynaya bilərlər. Çünki 11 yaşa qədər uşaq hələ uşaqlıq dövrünü keçməyib. Onu gözəl tamamlasa, 12 yaş artıq yeniyetməliyə gözəl keçəcək. Çünki yaş dövrünün xüsusiyyətləri var. Məsələn, o oğlan oynadı. Həmin məsələn, o oynadığı nə idi? Avtomat idi, nə bilim, maşınlar idi, bir-birinə vururdu, dağılana qədər bir-birinə vururdu. Bəli. Çünki evində, yəni belə deyim də, heyvan deyilən bir ümumiyyətlə şəkil belə yox idi. Və demirəm, tam o deyil səbəb, səbəblərdən biri odur. Və mən həmin oğlandan başladım belə deyim də, nağıl terapiyası ilə əvvəlcə əlimə oyuncaqlar keçirtməklə, yumşaq-yumşaq əlinə saldırdı, biz belə-belə oynadırdı, sığallayırdı. Biz danışa-danışa hətta onu belə-belə eləyirdi. Mən fikir verirdim ki, o ona sakitləşir. Çünki insanın üç cür hissiyyat orqanları var ki, biz informasiya qəbul edirik. Vizual, audial və kinestetik. Kinestetika inkişaf etməyən uşaq heç vaxt burdan tam inkişaf eləyə bilməz. Yəni bu onunla sakitləşir axı. Qoy sakitləşsin. Niyə biz deyirik məsələn müəyyən bir sənət növləri var tutam. Get otur şəkil çək. Biz deyirik ki, şəkil çək. Kim ki aqressivdə şəkil çəkdiririk. Çox vaxtda çəkdikləri nə olur? Heyvan şəkilləri. Ya ailəsini çəkəcək, ya heyvanları çəkəcək. Deməli var da bu sevgi. Bunu niyə içində boğaq ki, düzdürmü? Yəni adi balıq olsun, ona baxa bilər evdə. Ona ki toxumağa ehtiyac yoxdur. Baxsın. Məsələn elələri var, xəmyaqlar saxlayırlar evdə. Hətta bir qız var idi, elə o da 11 yaşındaydı. Çox siz necə idi? Evdəkilərin hamı ayrılmış ailə idi. Çox aqressiv yanaşırdı hər şeyə. Nənəsi ilə dalaşırdı, qulaq asmırdı. Yəni heç kəsə öz bildiyini eləyirdi. Dağıdırdı, vururdu. Yəni 11 yaşlı qız uşağına görə bu hərəkətlər, yəni davranış pozuntusu səviyyəsində idi. O xəmaka o qədər sevgi göstərməyə başladı. Hətta nənə mənə dedi ki, qısqanıram. Bizi ondan çox istəyir, bizi ondan az istəyir, yəni o dərəcədə. Yəni heyvan sevgisi bizə ancaq müsbət bir şeylər verir. Mənfi şey yoxdur orada. Bu arada mən şahid olmuşam ki, hələ uşaqları demirəm, böyüklər həyatda hər hansı ciddi bir stres yaşayan, depressiyaya girən insanlara məhz bu terapiyanı tövsiyə edirlər ki, bir heyvan saxla. Uzaqbaşı bir balıq saxla, əgər toxuna bilmirsənsə və yaxud çox kiçik bir it alıb saxlaya bilərsən. Bir pişik balasını götür və bir neçə aydan sonra o insan tamamilə dəyişir. Çünki onda həmçinin olmayan məsuliyyət yaranır. Əgər bir insan, belə deyim, özünə qapanmış bir insanı sevgisini paylaşır. Bəli, bəli. Və ona siz necədir? Tutam, belə deyim də, əgər bir insan özünə qapanıqdırsa, tənhadırsa, onun birdən-birə bir övladı dünyaya gəlirsə, həyatı demək olar ki, tam dəyişir. Düzdürmü? Başlayır ona baxmağa, məcburiyyət yaranır hardasa, sonra məsuliyyət yaranır, sonra sevgi ilə baxmağa başlayır. Arada bezir, arada yorulur, amma balasını ata bilmir. Eləcə də heyvana qarşı demirəm, sırf yenə də deyirəm, insanı müqayisə etməyi mən də xoşlanmıram o qədər. Amma ən azı heyvan sevgisi insana çatmasa da bir ara mövqeyi tuta bilər də, canlıdır çünki, yenə də deyirəm. Və ona görə tutam, o acdı, gedim onun yeməyini verim. O, bəlkə heç yuxudan durmaq istəmirdi, tənbəllik eləyirdi, gün ortaya qədər yatacaqdısa, gününü heyf eləyəcəkdirsə, duracaq məsələn o heyvana görə yuxusunu yəni, saxlayacaq və durub gününə gözəl başlayacaq. Ən azından müsbət bir şeydir. İnsanın hormonal fonuna da müsbət təsir göstərir. Oksitosin hormonu yaradır insanda o. Xoşbəxtçilik hormonu verir. Serotonin hormonu yaradır və insan artıq unutduğu hissləri yaşamağa başlayır. Bəli. Hormonal fonu dəyişir, insanın kimyası dəyişir, bəli, beyninin kimyası dəyişməyə başlayır. Yəni bunu uşaqlıqdan eləyəndə də artıq insanda bir asıllıq yaranmış olur. Bəli. Çünki sən öyrəşmisən artıq heyvanla o təmasa, o sevgi təmasına öyrəşmisən ki, sevgi göstərirsən və ondan da sevgi almağa başlayırsan. Və artıq alt şuurumuza işləyir və biz artıq heyvanlara yalnız sevgi göstərib sevgi almağa başlayırıq. Çünki artıq alt şuurumuzda uşaqlıqdan yatıb var uşaqlığımızdan bu bizim. Bir də bu yaxınlarda bir mövzu müzakirə olundu. Həmin o mövzuda göstərildi ki,
ovçuluq və ümumiyyətlə balıqçılıq insana psixoloji cəhətdən yaxşı təsir eləyir və bu sanki bir kişilərin özünün əcdadlarının verdiyi funksiya var idi. Mən gedirəm, bu gün bir heyvan ovlayıram. O deməkdir ki, mən ailəmin 5 gün azuqə ilə təmin elədim və 5 gün azuqə ilə təmin elədimsə, deməli mənim ailəmin sağ qalmağı üçün mən nəsə bir iş gördüm. Hı-hı. Yəni bir insanın əslində əcdadından gələn bir koddur. Eləcə də balıq tutma insan konsentrasiyasını toplayır, səbirlə gözləyir və bütün ətrafın, təbiətin səsinə qulaq verir. Amma indi bunlar hamısı ovçuluq və yaxud da balıqçılıq müəyyən yaşlardan sonra olan bir məşğuliyyətlər kimi qalıb bizim həyatımızda. Var uşaqlar şəhərdə yaşayır, var uşaqlar kənddə yaşayır. Uşaqlar kənddə yaşayarkən elə həyətlərində dünən yemlədikləri toyuğu bugün kəsildiyini görürlər. Dünən yemlədikləri inəyin, qoyunun bugün kəsildiyini görürlər, qurbanlarını görürlər. Fərq varmı mühitinə görə? Yəni, uşaq kənddə bunu görür. O aqressiv mi olur, yoxsa onun heyvanın önü adi gəlir, yoxsa şəhər uşaqları bundan stresə düşür? Bilirsiniz necədir? Baxın, hər bir məlumatın, informasiyanın uşağa çatdırılma yaşı var. Biz bəzən deyirik ki, bu insan bu informasiyanı eşitməyə hazır deyil. Bunu buna demək olmaz, məsələn. Bu, bunu görməyə hazır deyil. Bunu buna demək olmaz. Deməli, uşağın psixikasını elə bir tərzə hazırlamalıyıq ki, o onlara hazır olmuş yaşda olsun. Məsələn, düz deyirsiniz, tutam şəhərdə yaşayan uşaqlar belə deyim, qoyun otaranları görmür, tutam qoyun otarma prosesini görmür də. Hətta deyirsiniz, tutam toyuq da navastrukalarda toyuğu, yəni o göydə ələnlərdə saxlamaq qeyri-mümkündür həyəti olanlarda. O da valla bu dərslər o qədər çoxdur ki, uşaqlar heç başını çıxartıb, yəni onlara baxmağa da var. Yəni həqiqətən vaxtları olmur. Tutam getdilər bunlar rayona. Rayonda görürlər ki, heyvanlardır, birdən-birə birini kəsdilər, birini bişirdilər. Bəli. Və yaxud da hətta mən belə bir uşaq tanıyırdım ki, onun qoyunu vardı, balaca quzusu var idi. Qoymuşdu ki, rayonda mən gedim, yenə gələcəm, ona baxacam. Ona birdən-birə demişlər ki, kəsmişik onu. Çox pis təsir eləmişdi uşağa. Yəni yenə deyirəm, o böyüklərdən gələn bir şeydir. Bizim əgər böyüklərimiz bizə çox incəliklə o informasiyanı çatdırsalar bizdə o problem yaratmamalıdır. Və həmçinin də uşağın yanında əlbəttə ki nə belə deyim toyuğu kəsmək düzgün deyil, nə qoyun. Ümumiyyətlə mən hətta bu yol kənarında o kəsimlərə də etiraz eləyirəm. Nə mənada? Çünki mənim öz yaxınım habu ki biz bir yerdə dərsə gedib səhərlər dərsə gəlirik. Axşam biz baxırıq ki oradan inəyi qoyublar, səhər o inək artıq asılıb. Çox pis təsir eləyir. Hətta mənim özümə də. Mən yəni böyük adamlara pis təsir eləyir. Uşaqlar nə qədər keçirəm oradan, mən artıq oradan sürmürəm. Başqa bir yerdən yolumu dəyişmişəm. Gecikirəm, amma oradan keçmirəm. Çünki çox pis təsir edir. Sonra iyi məsələm olur, istərsəməz. Yəni, indi düzdür, bu bizim məsələmiz olmasa da, yəni mən psixoloq olduğuma görə bu məqamlara toxunmalıyam. Uşaqlara pis təsir edir. Dükandan çıxır, görür ki, asıblar buradan. Məsələn, çıxır, oradan görür bugün qoyunlar. Və hətta qoyunlara belə qırmızı xətlər də qoyurlar. Bir uşaq mənim yanımda anasından soruşdu ki, o nə deməkdir? Dedi, sabah onu kəsəcəklər. Uşaq avtomatik psixikası əgər zəifdirsə, evdə bir, məsələn, aqressiya görürsə, İnək başını kəsilmiş, inək başının hətta, gözlərini bəli, görür bir uşaq. Bəli. Yəni, biz böyümüşük, bizim üçün o qədər adiləşib bunlar. Bəli. Biz ötürük, keçirik, işimizin dalınla gedirik. Amma uşaq xəyal dünyasında bəli. Hər şeyə yerdən baxır, bəli. Hər şeyi öyrənməyə çalışır və hər şeyi nağıl qəhrəmanı kimi görür. Bəli. Və də o bir baş ölmüş inəyin gözlərinə baxanda bəli. Nə hiss eləyir? Yəni, o da getdiyicə çox amansızlaşır, ucuzlaşır. Ola bilər, çox aqressivləşə bilər. Yəni, mən də eləyərəm, mən ondan da betərini eləyərəm deyə ola bilər. Və yaxud da əgər zəif xarakterlidirsə, özgüvən problemi yaşayırsa, özünə qapanacaq. Yəni, hər iki tərəfdən yaxşı bir şeyə gətirib çıxartmır. Adi bir şeydir. Mən alacaq. Amma biz fərqində deyilik, nə edirik. Müsəliyyə xanım, Rəsul Rızanın Ana Qaz şeiri var. Bilmirəm, tanışsınız bu şeir nəyə? Yox, çox qısa və mükəmməl bir şeirdir. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında bu şeiri səhnələşdiriblər. Ana Qaz balaları olur hər dəfə evə qonaq gələndə və yaxud pulları olmayanda hər dəfə bir balasını kəsirlər və yaxud satırlar. Sonda tək qalan ana növbəti yumurtalarını özü sındırıb içir ki, artıq bala verməsin. Və bu tamaşadan ayrılan uşaqları izlədim. Mən fikir verdim ki, uşaqlar ağlayaraq çıxanı var. Və ümumiyyətlə tamaşadır da, qazdır da, yeyərlər də, qaz yemək üçündür deyərək çox soyuqqanlılıqla yanaşan uşaqlar var. Sonra əlaqə saxlayanda müəllimləri və valideynləri dedilər ki, o uşaqlar sonra gedib evdə süfrəyə gələn heç bir quş ətini yemirlər. Keçin və bir tanışım da olmuşdu, indi adını çəkməyəcəm, uşaqlar üçün bəzəkli peçenyələr satılır, heyvan şəkilli. Sadəcə uşaqlar üçündür deyə almışdı və
oğlu ağlamışdı ki, onu yemək olmaz. Valideyn də fərqində olmayıb, özü dişləyəndə oğlu təzədən ağlamışdı ki, sən ayının qulağını yedin deyərək. Bu uşaqlar nə qədər biz desək də hamısı eyni reaksiyanı vermir də. Daha həssas yanaşan uşaqlar var. Deyək ki, o tamaşanı izləyib, sonra süfrədəki heç bir quş ətinə yaxın qoymayan, hətta bir rəfiqəm mənə danışdı ki, yeməyə əti qatarkən o qədər xırda doğruyuram ki, o xörəyin içində içsin ki, oğlum bilməsin ki, o balıq ətidir, qoyun ətidir, toyuq ətidir, təsəvvürü olmasın. Çünki uşaq bunu qəbul eləməlidir vitamin olaraq. Amma o biləndə o qədər heyvan sevgisi var ki, artıq etiraz edir və mənə qarşı üsyançı böyüyür ki, sən necə öldürə bilərsən onları və sən onu necə öldürüb ətini yiyə bilərsən deyərək, yəni bu qədər həssas uşaqların gələcəkdə cəmiyyətdə özlərinə yer tapmaq nə qədər çətin olacaqdır. Biz o uşaqlarla valideyn olaraq necə davranaq? Bilirsiniz necədir? Bayaq vurğuladınız ki, uşaqlar fərqli olurlar. Yəni, emotiv uşaqlarımız var, emosiyaları çox zəif olan uşaqlarımız var, çox məntiqli uşaqlarımız var, məntiqi səviyyəsi aşağı olan uşaqlarımız var. Hər uşağa fərdi yanaşılmalıdır. Yəni, sırf o həssaslarla necə davranaq? Bilirsiniz necədir? Məsələn, bayaq dediyim kimi, əgər bu uşaq bunu görmək istəmirsə, bunu ona göstərməyimiz vacib deyil. Məsələn, onsuz da o 11, 12, 13 yaşında başa düşəcək ki, bu heyvan deyil. Bu sadəcə onun formasında salınmış bir peçenyədir. Bunu yeməkdə bir yəni ziyanımız yoxdur. Amma onun o yaş dövründə əgər çox həssasdırsa, bunu bunun yanında nümayişcəsinə eləməyimiz doğru deyil. Çünki ən azından, bəli, biz böyüyük, onlar balacadırlar. Uşaqlar heç vaxt səhv etmirlər. Yəni, mən bunu dəfələrlə deyirəm. Bəlkə də uşaqları çox müdafiə edirəm, bilmirəm. Amma mən onu bilirəm ki, uşaqlar ailənin güzgüsüdür deyim, çox gözəl bir deyimdir. Bəzən olur, məsələn, valideynlərdir ki, valla biz evdə belə eləmirik, elə eləmirik, uşaqlarımız niyə belədir? Deyirəm, mümkün deyil. Ailədə kobud insan var. Uşağımın deyir, məsələn, köbutluğa mən niyə çox vurğuluyuram? Aqresiya bərabər deyilə köbutluq, yəni birinci buradan başlayır. Məsələn, deyirlər, uşağım köbutluq eləyir, lap elə heyvanlara qarşı olsun, nə bilim, əşyasına qarşı o, cırır, atır, belə eləyir, elə deyirəm ki, ay xanım, ay yoldaş, ola bilər, məhz ki, sizin evinizdə belə bir insan olmasın. Ya da ola bilər, dayənin yanında qoyursunuz, o çox agresivdir. Elementar bir şey deyirəm, telefonda məsələn davranırlar yanındakilər, xoşuna gəlmir, atır. Bəli, cizgi filmləri çox köbud, məsələn, Tom Jerry-nin özü olsun tutamdır. Mən onu çox belə araşdırmışam, Maşa Medvez, mən məsələn, icazə vermirəm Maşa Medvezə kimsə baxsın, sırf əlaqə yaratdığım insanlar. Çünki orada sırf kaprizdir, uşaq kapriz edir və o, belə deyim də, manipulasiya eləyir, istədiyini alır. Yəni, onun nəyi yaxşıdır ki, Tom Jerry-də olsun, məsələn, agresivliyi var, vurur, eləyir, məsələn, o uşaq bilmir, axı onu vuranda o bir də dirilməyə bilər, bu, bunu bilmir. Mən dəfələrlə valideynlərə deyirəm ki, birinci hər şey təlimatdan irəli gəlir. Uşaq tam dərk eləyəndə, birincisi, məsələn, körpə uşaqdır, lap elə sıfır yaşdan götürək. Sığallasın, emosiyalar, məsələn, formalaşsın, incəlik öyrənsin, empatiyası öyrənsin. Zamanla, zamanla biz onu yemləməyi öyrədirik, ona baxmağa, qulluq eləmək, evdə yoxdursa bayırda. Ver əlinə tutam nə isə, denən ki, apar orada it var, toxunma ona, qoy yesin, biz ac deyilik, qoy o da ac olmasın, məsələn. O ki, agresiv yanaşırlar, bəli, bu incəlik öyrədəcək, heç bir şey yenə də deyirəm, itirməyəcək. Amma emosiyası yüksək olan uşağı, əlbəttə ki, hətta mən bir video yadıma düşdü indi, bir itin tortunu hazırlamışdılar və itin tortunun baş hissəsini belə qaşıqla kəsdilər. İt orada bir dənə gözləri, baxmışsınız ona, belə gözləri ilə baxır ki, məni yəni kəsirlər o dərəcədə. O it o emosiyanı yaşayırsa, görün insana necə təsir edir. Doğum günü tortlarının üzərində heyvan bəzəkləri eləmək və sonra onu kəsib yemək uşağa hansı təsiri bağışlayır? Deyim ki, tort o qədər də pis təsir eləmiş, sırf təcrübə deyirəm. Çünki onlar ona maraqlıdır ki, üstündəki şamları üfürsünlər. Onun o şəkildə, hətta uşağının şəkilini onun üstündə düzəldirsən, baxır, hə, lap yaxşı kəsək. Yəni, eləyə bilərik onu. Çünki ad günüdür deyə bilirsiniz, necə, əhval ruhiyyə yüksək səviyyədədir. O, ona, məsələn, təsir o qədər eləməz. Orada adi bir şeydir, şəkildir, kəsdi, yedi. İçindəki əsas tortdur, şiriniyyatdır, yəni ət deyil deyə ona çatdırmaq olar. Amma sırf piçeyni, məsələn, onun o çişləməsi uşağı elə təsir eləyibsə, uşaq mənə biraz, yəni, narahat elədi, düzündürsəm. Elə bir uşaq varsa, nəyə görə? O, çox emosiyalarla işləyir, çox emotiv uşaqdır. Ola bilər ki, gələcəkdə hər bir şeyə göz yaşı tökəcək qədər olsun. Uşağın 7-8 yaş arasındadır bu uşaq. Bax, üçüncü, yəni birinci krizis 3 yaşımızda olur, ikinci krizis 7-8-də, bax, o emosiyalar yüksəlir. Əsas da qız uşaqlarında bu daha çox. Oğlan uşaqdır. Oğlandadırsa, onda biraz da ailə ilə işləmək lazım olacaq. Sırf ana ilə oğul arasındakı bağa baxmaq lazımdır orada. Bəs filmlərdə göstərilən, necə bir filmlər seçək uşaqlarımız üçün? Tutaq ki, var.
özümüz terapiya eləmək istəyirik, özümüz uşağı yönəltmək istəyirik və necə bir filmlər seçməliyik və yaxud da ki, bir də bir məqam var, çox təəssüf biz insan olaraq, indi ağıma gəldi, uşaqlara heyvan sevgisi üçün aparıq onları sirkə, aparıq onları heyvan xanalara, zooparklara və biz orada gəlin deyənaq, baxaq görək ayı necə yatır, ayı necə yemək yiyir. Bu prosesin özü uşağa necə təsir edir ki, yəni bir canlını qəfəsə salmışıq ki, biz sənə baxacaq. Yəni baxacaq, yəni qulluq edəcək yox. Biz sənə tamaşa eləməliyik. Sən də bu heyvanlar aləmindən, sən də təbiətdən qop, burada gözdə dayan, bu həyata məhkum ol, çünki biz sənə baxmaq istəyirik. Uşağa necə təsir edir? Ümumiyyətlə biz siz necədir? Məsələn, mən zooparkdan daha çox bu Zooland tipli bir yerləri daha çox bəyənirəm. Nəyə görə? Orada sırf əlaqə uşaq yaradır. Məsələn, bildiyimə görə Bakı belə bir yerlər artıq açılıb. Düzdür, biraz o məsələn iyi üfunət olur, yəni iyiləri çox pis olur həqiqətən də. Orada yəni iyi gəlsə də kafelər olur yaxınlığında. Mən biraz ona etiraz edirəm ki, biraz uzaq olsun, uşaq oynasın, əllərini yusun, gəlsin. Bunu ona vərdişə keçitmək olar. Orada əllərini alırlar. Zooparkda bunu eləmək olmur. Çünki qəfəsin içindədir. Düzdür, indi elə heyvanlar var ki, vəhşi heyvanlar da eləsi var ki, daha var, ponilərlə. Ponilərlə. Məsələn, elə heyvanlarla ünsiyyət qura bilərlər ki, onsuz da o heyvan hardasa qalmalıdır da. Düzdür. Hamısı meşədə qala bilməz ki, bunun ev heyvanı var, bunun çöl heyvanı var, vəhşisi var, sürünəni var, yəni nə bilim, həşəratı var. Bunların hamısını onsuz da biz təbiətə buraxa bilmərik. Ünsiyyət qursalar daha gözəldir. Mən zooparklardansa bunu daha çox bəyənirəm. Və yaxud da məsələn, mən şəxsən özüm üçün deyirəm ki, çox yaxın mənə uşağım biri elə sirkda mənə dedi ki, nə əcəb o şir onu yemir. Axı o yeməlidir. O şir elə vəziyyətdə idi ki, onu yeməyə halı yox idi, yəni o vəziyyətdə idi. Mən də baxdım ki, mən bu uşağı necə yalan danışmayım. Düzün deyim. Dedim, yəqin ki, bugün ac qalıb, gücü yoxdur, ona görə yiyə bilmir. Deyir, onda da naburad ki, onu yeməlidir. Yəni, əksinə onu yeməlidir. Deyirəm ki, hə, düz deyirsən, bəlkə indi halı yoxdur, indi yemək yer, onda yiyə, da, bilmədim da necə, çox pis vəziyyətə qaldım həqiqətən. O sual birdən ekspromtum gəlmiş, sual oldu mənə. Çox gözəl aksi vardı uşağın, elə gözəl mənə sual verdi və özüm utandım ki, mən niyə gəlib ona baxıram orada. Yəni, həqiqətən də o heyvanları o cür küçümsəmək olmaz. Əgər vəhşi heyvandırsa, o elə meşədə olmalıdır. Yəni, vəhşi Öz yerində olmalıdır. Mən onun tərəfdarı deyiləm. Əgər gözəl baxım varsa, məsələn, çox yaxşı baxırlarsa, yeməyi vaxtı-vaxtında verilirsə, o qədər də problemli bir yerdə deyirlərsə, onda məsələn, yenə də dediyim kimi, Zooland xarakterli olsa daha yaxşı olar ki, toxuna bilsinlər. Yenə də deyirəm, kinestetika uşaqlarda önəmlidir. Hətta biz kiçik motorika deyirik, tutam şəkil çəkmək, rənglərlə təmas, necə deyim, elə olur uşaqları rənglərə əllərini batırırlar, rənglərlə nələrsə çəkirlər. Bu bunlarda, yəni barmaq uclarında olan o reflekslərin inkişafı üçündür. Bizə lazımdır. Yəni biz istənilən halda görsək, televiziyada da görsək, harda da görsək ki, zoopark formasında uşaqlar görür ki, heyvan saxlanılır. Biz izah eləməliyik ki, biz onların hüquqlarını pozmalı deyilik. Onlardan istifadə etməli deyilik öz əyləncəmiz üçün, öz marağımız üçün. Bu səhvdir. Nə olsun ki, bunu yetkinlər eləyir, amma bu səhv addımdır. Bir də hər canlıya başa salmaq lazımdır ki, uşağa hər canlıya sevgi ilə, mərhəmətlə və hörmətlə yanaşmaq lazımdır. Heç bir canlıya şiddət agresiya və amansız davranmaq olmaz. Və bunun da fonunda birinci növbədə özümüz bütün canlılara o münasibəti göstərməliyik. Çünki uşağa biz bunu nə qədər desək də, amma rəftarımızda bunu göstərməsək, onsuz da uşaq dediyimizə yox, etdiyimizə baxır və onu təkrarlayır. Lazımdır ki, özümüz də həmin qayğını, sevgini və diqqəti göstərək canlılara. Bir də valideynlər unutmasın ki, bu çox həssas məqamdır. Əgər uşağınızda hər hansı bir səbəbdən sizdən mi görüb, ya qonşudan mı görüb, ya telefonda görüb, kompüterdə görüb, önəmli deyil. Əgər şiddət göstərirsə, amansız davranırsa canlı ilə, demək ki, bu gələcəkdə bir insana yönələ biləndə şiddət və aqresiya ola bilər. Bəli, çünki artıq o deməkdir ki, uşağın içində o aqresiya və şiddət var və bu sizin üçün bir həyəcan təbili olmalıdır və mütləq üzərində işləməlisiniz. Ola bilər, hə, yəni bunu mütləq diqqətə nəzərlərdə saxlayın. Məsələnin ən belə nöqtəsi, əsas nöqtəsi yəqin ki, budur. Yəni, diqqətli olun. Bir gün şiddət qayıda bilər. Yəni, yəqin ki, o uşağın özünə qarşı bir şiddət olub ki, o uşaq da başqa bir zəifi görəndə mütləq ondan sanki bir revanş edir. Mən ona toxunmaq istəyirdim elə. Yəni, mövzu olaraq biz siz necədir? Baxın, ümumiyyətlə psixoloji mövzular çox genişdir. Məsələn, intiharın özü olsun, nə biləm, aqresiyanın özü olsun. İntihar nə deməkdir ümumiyyətlə? Bir insan qarşısındakinə şiddət göstərir.
göstərmək istəyir, ona xərər yetirmək istəyir, onu öldürmək istəyir, lap köbut desər. Öldürə bilmir, özünü öldürür. Yəni, cəsarətə çatmır deyə özünü öldürür. İndi gəlin, uşağın heyvana qarşı olan aqressiyasını göstərək. Evdə valideynlərdən şiddət görür. Ola bilər ki, tutam, nənə, baba və yaxud da kimsə gəlir, atasını, anasını onun yanında pisləyir, düzdür. O da fikirləşir ki, böylərə cavab qaytarmaq olmaz. Bu olmaz, o olmaz, qaydalar var axı. Bəs mən bu heyfimi kimdən çıxım? Ya gedir öz yaşıtları ilə dalaşır, ya məsələn, bağçada, məktəbdə çox şahid olur. Qızlara yönəldir. Bəli, əgər anası ilə oğlanın problemi varsa, qızlardan aqresiv danışmağa başlayır, ona davranışlar göstərir. Əgər qızın atası ilə problemi varsa, and verir ki, məsələn, mən oğlanların hamısına nifrət edirəm. Çünki atam şuuraltı olaraq. Şuuraltı olaraq və başlayır oğlanlarla dalaşmağa. Və yaxud da gücü onlara da çatmırsa, əgər başlayır heyvanlarla, yəni kiçilə-kiçilə gedir. Heç bacarmırsa, gedir lap həşəratlarla başlayır dalaşmağa. Yəni, ən azından biz onu tam araşdırsaq, görəcək ki, ailəyə gəlib yenə çıxır. Hara dönsək də, yenə gəlib ailədə dayanırıq. Bəli. Bütün yaxşı və mənfi olan ailədən şey gəlir. Kimi ailədən gəlir. Bunun da kökü. Çox sağ olun, Vüsalə xanım. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Studiyamızın qonağı Vüsalə Əmiraslanova idi. Qonağımızı yola salıb, yenidən dönürük studiyamıza.